Göygöl rayonunda 2019-cu ilin sosial-iqtisadi inkişafının yekunları və qarşıda duran vəzifələrə həsr olunan müşavirə keçirilib. Müşavirədə rayon icra hakimiyyətinin başçısı Arif Seyidov, rayonun hüquq mühafizə orqanlarının idarə müəssisə və təşkilat rəhbərləri, icra hakimiyyəti başçısının yerli nümayəndələri, bələdiyyə sədrləri, qeyri-hökumət təşkilatlarının, axsaqqallar, ziyalılar, kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan icra başçısı Arif Seyidov bildirib ki, 2019-cu ildə Göygöl rayonunda istehsal və xidmət sahələrinin genişləndirilməsi, sosial obyektlərin tikilməsi, abadlıq quruculuq işlərinin aparılması istiqamətində həyata keçirilən tədbirlər davam etdirilib, iqtisadiyyatın dinamik inkişafı təmin olunub. Hesabat ili ərzində rayonda 1556 yeni iş yerləri açılıb, bunun da 881-i daimidir. Rayonda sahibkarlığın inkişafına yaradılmış mümbit şəraiti nəticəsi olaraq hüquqi şəxslərin sayı 596 vahidə çatıb, hesabat dövründə aqrar sahənin inkişafı üçün sahibkarlığa kömək milli fondu tərəfindən 24 sahibkara 1.532.000 manat məbləğində güzəşli kredit verilməklə 79 yeni iş yeri yaradılıb. Son illərdə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev tərəfindən aqrar sahəyə göstərilən dövlət qayğısının nəticəsində kənd təsərrüfatı məhsulları istehsalının həcmi nəzərə çarpacaq dərəcədə artmışdır. 2019-cu ildə rayon ərazisində 20.800 ton taxıl istehsal edilmişdir ki, bunun da 14.946 tonu buğda, 5.854 ton arpa məhsulu olmuşdur. Son illər Respublikamızda arıçılığın inkişaf etdirilməsi üçün məqsədyönlü tədbirlər həyata keçirilir. 2019-cu ildə 340 arıçıya 71.590 manat yardım verilmişdir. Rayonda iri buynuzlu malqaranın sayı 20.289 başa, xırda buynuzlu malqaranın sayı 139.688 başa çatdırılmışdır. Tədbirdə o da qeyd olunub ki, Göygöl rayon icra hakimiyyəti başçısının il ərzində yerlərdə 49 səyyar qəbulu keçirilib, vətəndaşlar tərəfindən 122 təklif irəli sürülüb, bunlardan 73-ü icra olunub, qalan təkliflərin icrası ilə bağlı müvafiq tədbirlər həyata keçirilib. Müəyyən səyyar qəbullarda Azərbaycan Respublikası Prezidentinin administrasiyasının məsul işçisi Arif Novruzov iştirak edib. Toplantıda qarşıda duran vəzifələr də ətraflı təhlil edilib. Sonda il ərzində rayonun ictimai həyatında fəallığı ilə seçilən bir qrup şəxs Göygöl rayon icra hakimiyyətinin fəxri fərmanları təqdim olunub. Mirqəmər Mənsimova, İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Göygöl.